Qəfəsini istəyən yorğun göyərçin kimiyəm bu günlər. Səma boyda azadlıq boğur məni. Uzaqlar deyəm. Uzaqlar sıxır məni. Yenə dönsəm, yenə ovcuna qonsam. Nə yalan deyim? Çiyinlərin üçün darıxıram. Buz kimi tənhalıq da hər tərəf. Qar yağsaydı, bir adam düzəldərdim darıxmaq üçün. Darıxsın mənim üçün. İnanma mənə. Bu mən deyiləm. Mən uzaqlardayam. Qəlbi boş, əfkarı dolu qanat çalıram. Görmürsənmi? Səndən uzaqlaşdıqca kiçilirəm. Bir çıx heyvana bax, nə olar? Görəsən uzaqlardan seçilirəm. Toxunma mənə. Bu mən deyiləm. Mən uzaqlardayam. Olmaz deyirdim, amma olarmış sənsizlik. Budur, gəlib çıxdım uzaqlara. Burada sən yoxsan. Amma ən çox uzaqlarda varmış sənsizlik.